Əziz 9 çeysiniz şagirdlərim. Nəzərinizə çatdırmaq istəyirəm ki, və dərsimizə baxan valideynlərin də nəzərinə çatdırmaq istəyirəm ki, bugün mənim sizinlə artıq olan ikinci dərsimdir. İkinci dərsimdir ki, mən artıq sizin dərsinizdə iştirak edirəm. Birinci dərsimizin müəyyən səbəblərdən mən qeydə alıb paylaşım edə bilmədim müəyyən səbəblərdən. Amma inşallah ki, bundan sonraki dərslərimizə qismət olsa, mən siz özünüzü də dərslə verin, qəşəyini alırlar, mən dəniyəmə əlbətti. Şagirdlər kimi aparsanız, bacardığım qədər mükəmməl dərs nümayiş elətdirməyə və həmin dərsi də məxsus olaraq sizin üçün qeydə alıb paylaşmağa çalışacağım. Əziz şagirdlər, artıq deyirəm ki, məlumatım var ki, xarici dil, ingilis dili sizin sinifinizdə bu ildən, yoxsa ki, əvvəlki illərdən ikinci xarici dil istəfə etmirəmsiniz. Sizə əsas xarici dil rus dili fəndidir. Amma bununla belə, əvvəlki dərsimizdə, yəni keçən həftə məsli dərsinizdə iştirak etdim, dərs başlayandan axıra qədər bütün dərsi hər birinizlə tək-tək ayrılıqda sual cavab elədim, hətta növbəyə gələn olanlarımız doldu və mən aşkar etdim ki, mənə məlum oldu ki, baxmayaraq ki, ingilis dili məxsus olaraq sizin sinifinizdə ikinci xarici dildir. İnanırım sizə ki, sizin biliyinizə, savadınıza məxsus olaraq ingilis dildə mən nəzərdə tuturam. Ki, yəni mən heyranmətdən qaldım ki, ikinci xarici dil olan ingilis dilinə sizə ingilis dil ikinci xarici dil kimi keçirdim. İkinci xarici dil kimi keçirilməsinə baxmayaraq, yəni ingilis dili biliyiniz, yəni, inanılmaz dərəcədə məni heyran etdi və mən çox istəyərdim ki, siz növbəti illərdə də 10-cu, 11-ci sinifdə də bu bilikdən istifadə edəsiniz. Çünki həqiqətən, yəni mən o anı deyirəm ki, biliniz məni heyran elədi. Çox savadlı uşaqlarsınız və çox istəyərdim ki, bu savadınızı bir az da artırasınız, təkmilləşdirəsiniz və mən də bu yolda sizə bacardığım qədər əlimdən gələn köməkliyi edəcəm. Əziz şagirdlər, əvvəlki dərsimizdə biz birinci siniflə 5-ci, 6-cı sinif arası söz ehtiyatı, lüğət, danışıqda ən çox istifadə olunan ifadələrlə sizinlə sorğu-sual apardıq və mən razı qaldım. Cavabsız sualım demək olar ki, olmadı. Artıq ikinci dərsimizdə isə mən sizə ingilis dilinin cəmiyyətdə nə kimi, ingilis dilinin cəmiyyətdə, hətta deyərdim dünyada nə kimi rola, üstünlüyə, əhəmiyyətə malik olması haqqında bir gözəl bir ingilis dilində mətni oxuyacaq. Buna deyirlər, dinləmə mətni. Və mətni bitirəndən sonra da tək-tək ayrılıqda hər birimizə suallar verəcəm ki, arxadakı olan adı nədir? Əlisani. Əlisani, hər biz dedik. Əlisani başda olmaqla, bütün oğlanlar dinləyəcəklər, mənim suallarıma cavab verəcəklər. Əlisani olur, diqqətli ol, başlayın. Çox maraqlı bir mətindir. Hər cümləni çaşmayın uşaqlar. Mən bir xasiyyətim var. İstənilən sinifdə hər cümləni mən iki dəfə təkrar edirəm. O da sizin üçün. Əlisani icazə verseydin, başlayaq. İstəsəniz özünüzdə hətta deyilər görə tuta bilərsiniz. Başlayaq. Mətrimizin adı belə. Görək idi dərsimizdə mətri başa çatandan sonra mətrinlə bağlı olan sual cavabdan kimlər fəallıq göstərəcək? Başlayaq uşaqlar. English is the language of communication. Bu bizim mətrimizin adıdır. English is the language of communication. Do you speak English? Yes. With this phrase begins the conversation between two people that speak different languages and they want to find a common language. It's very good when you hear, yes, I do, and start talking. People of different countries and nations have to get along well with the progress in world trade and technology, as well as with each other.
people of different countries and nations have to get along well with the progress in world trade and technology as well as with each other. So it's very useful to learn foreign languages. Knowledge of foreign languages helps us to develop friendship and understanding among people. So, it's very useful to learn foreign languages. English is very popular now. It's the language of computers, science, business, sport and politics. It's spoken all over the world. It's the official language of the United Kingdom, Ireland, the United States of America, Canada, Australia. There are more than 1 billion speakers of English in the world. Speaking a foreign language, you can read the papers, magazines, and original books by great writers, watch satellite TV programs. If you like traveling, you can go anywhere without being afraid that other people will not understand you. English is very important to find a good job. İngilizce yazılımlarından ve bizler tek tek her birinizde başlayarak sır ardıcılığıyla. Okuduğun metinden sır ardıcılığıyla, kartada sır ardıcılığıyla, eləcədə metinden sır ardıcılığıyla. Okuduğun cümlelerin her birini ayrı ayrılıkta her birinizden soruşacağım. Cümlelerin tercümesinde xüsusilə də dəqiq mənasının tərcüməsində daha belə gözəl fəallıq aktivliyi nümayiş etdirənləri nəzərində saxlayacağam. Növbəti aylarda, həftələrdə kiçik summativ qiymətləndirmə olarsa, bax, onların bu üstünlüyünü mən həmin kesiqə baxdı, nəzərə alacağım. Başlayıram, oğlu, pozisyonayım. Əzəma. Bir cümlədə, arxadakı bir oğla var. Adı neydi bayaqda biz? Əlisani. Çox xarış edirəm. Burada eləş. Başlayıram edici oğlanlar. Uşaqlar, xayş edirəm. Heç kimin cavabına, sualına müdaxilə etməsin. Hər ənin öz sualı olacaq. Eləyə biləcək, eləyəcək. Eləyə biləcəksə tərcüməni mən başa salacağım. Hamınıza ayrı-ayrı cümlə verəcəm. Başlayıram edici oğlanlar. Qızlarımız. Görün, mən bir dəfə cümləni oxumaqla bu olan mənanı başa düşə biləcək, yoxsa ki, yox. Tam cümləni qutarım, sonra Do you speak English? With this phrase begins the conversation between two people that speak different languages and want to find a common language. İstəsəniz, her cümləni en az iki dəfə, en çoxu üç dəfə oxuya bilərəm. Do you speak English? With this phrase begins the conversation between two people that speak different languages and want to find a common language. Ne başa düşürsən bu cümlədən? Do you speak English? Necə tərcüm olur? Do you speak English? Sen ingilis dilində danışırsan, siz ingilis dilində danışırsınız, məhz bu ifadə ilə, məhz bu sual ilə iki insan, iki şəxs, iki nəfər arasında söhbət başlayır. Hansı ki, həmin insanlar müxtəlif dillərdə danışırlar və ümumi ünsiyyət, ümumi dil tapmağa çalışırlar. Gözəl oğlum, cümlənin tərcüməsindən razı qalmadım. Keçirin növbəti oğlana. Olur.
Turan. Dikkatli ol da ben cümlemiştim. İnşallah sizlerinize çatırmak isterim ki okuduğum bu metin 6. 7. seviyesinde olabilir. Yani 9. sınıf seviyesinde değil. Turan, dikkatli ol. It's very good when you hear, yes, I do, and start talking. Please translate. It's very good when you hear, yes, I do, and start talking. Bu cümlede ne başlatıştık? It's very good when you hear, yes, I do, and start talking. Siz, ben, men bacarırak, men danışıram sözüyle eşiden de çok yakışı olursunuz, sevinirsiniz ve ne gelirsiniz, söhbete başlayırsınız. İkinci oğlandan da razı kalmadım. Keçirin üçüncü oğlana adı verin. Nadir, sesle nadir ne işine bilmirim. Nadir, dikkatli ol. Kızım. People of different countries and nations have to get along well with the progress in world trade and technology as well as with each other. People of different countries and nations have to get along well with the progress in world trade and technology as well as with each other. Müxtəlif ölkələrin insanları. Bəli, müxtəlif ölkələrin, müxtəlif millətlərin insanları. Uzun vaxtdır ki, dünya ticarətində və texnologiyada. Yaxşı, gəl hissə tərcümə edək, söz birləşməsi formasında. Bax, bu hissə tərcümə edək. People of different countries and nations. Bak bu hissəri tərcümə edin. Eşitmədim. Bir çox ölkələrin. Müxtəlif ölkələrin və millətlərin insanları. Yaxşı, ikinci hissə. Have to get along well. Bir-biri ilə uyğunlaşmaq. Bir-biri ilə yaxşı münasibətdə olmaq. Progress in world trade and technology. Bəli, dünya ticarətində və texnologiyasında olan inkişaf. As well as with each other. Əlaqə olaraq, bir-birləri ilə olan münasibətdə əlaqədə. İndi bu cümlədə nə başa düşdün? Bu cümlədə deyir ki, müxtəlif ölkələr və millətlər insanları dünya ticarəti və texnologiyasının inkişafında əlavə olaraq bir-birəriyle olan münasibətlərində münasibət qurmaq, uyğunlaşmaq məcburiyyətində olurlar. Tamamilə doğrudur. Adım Nadir idi. Nadir çox güzel başa düşdü. Nadirin arxasında So, it's very useful to learn foreign languages. Biz onun sənin bəxtinə çox sadə bir cümlə düşdük, çox sadə. So, it's very useful to learn foreign languages. Elə buna görə də xarici dillərin öyrənilməsi çox useful. Yaxşı. Faydalıdır, önəmlidir, əhəmiyyətlidir. Keçirik bu cəhdiyə. Nadir, knowledge of foreign languages helps us to develop friendship and understanding among people. Çok rahat bir cümlədir. Knowledge of foreign languages helps us to develop friendship and understanding among people. Yaxşı, istəyirsən tərcümə edək. Knowledge of foreign languages. Xarici dillərin biliyi. Helps us. Oğlanlar, o sinfin oğlanlar. Yəni, mən başqa sinflərdə belə bir şey hələ görməmişəm. Başqa məktəbdə də, 11-ci sinfə də dərs demişəm. Hətta əvvəlki dərsimizdə sizə məlumat verdim ki, ali məktəblərdə də çox işləmişəm. Sizdən neçə yaş, 3 yaş, 4 yaş böyük olan patoplarda dərsləri aparmışam. Yəni, böyük gruplarda, 2 qrupun, 3 qrupun birləşməsində
Amma bax, buradakı bəzi oğlanlar qədər tez-tez dişini ağardan, hər şeyə şit-şit gülən bu sinifdəki kimi oğlan hələ görməmişəm. Ümid edirəm ki, daha bugün, bax, burada bu hərəkət elə bax, burada da qalacaq. Növbəti dərsə keçirəcək. Qızım, hissə isə tərcüm edirik. Knowledge of foreign languages helps us to develop friendship and understanding among people. Hissə isə deyirəm. Bax, görsən, içində oğlum. Yox, dərs vaxtı bayra çıxmaq qəti qadağandı, məlumatınız olsun. Hissə isə deyirəm. Knowledge of foreign languages. Nə başa düşürsən? Knowledge of foreign languages. Xarici dillərin biliyi. Helps us. Bizə kömək edir. To develop friendship. Dostluğu inşaat etməyə. And understanding among people. İnsanlar arasında ünsiyyət, insanlar arasında anlaşmanı inkişaf etməyə kömək edir. Cümlədə nə başa düşdün? Knowledge of foreign languages helps us to develop friendship and understanding among people. Nə başa düşürsən? Xarici dillər bizim üçün vacibdir, önəmlidir. Xarici dillərin biliyi bizə insanlar arasında dostluğu və anlaşmanı inkişaf etdirməyə kömək edir. Yanındakı onlar çox sadə bir cümlə gəlir. English is very popular now. İngilis dili digər millətlərə arasında. English is very popular now. İngilis dili çox məşhurdur. Bəli, çox rahatdır. İngilis dili hazırda çox məşhurdur. Növbəti cümləmiz. Növbəti cümləmiz. It's the language of computers, science, business, sport and the politics. Yes, I can't remember. It's the language of. It's the language of. It's the language of computers, science, business, sport and the politics. Bu computerin, elmin, ticaretin, idmanın ve siyasetin dilidir. Arkadaki olan çok rahat bir cümle. It's spoken all over the world. Dünya üzerinde bu oldu. Ben dünya ile bir şey diyeceğim. It's spoken. Oğlum herhangi bir şey. It is spoken all over the world. Tüm kitaplar. It's spoken all over the world. Bu? It's a woman. Bu bütün dünyada danışılır. Rahat cümleydi. Keçirik oluyor bana. It's the dikkatli olun. Hələ ki bir ilə fərqlər razı qaldım. Düzdür, dərsdə əvvəldə biraz tərifləndim sizi. Amma cümlə tərcümələr, sadə cümlə tərcüməsidir. Bunu nə var tərcümə eləməyə? Dikkatli olun. It's the official language of the United Kingdom, Ireland, the United States of America, Canada, Australia. Nə başa düşürsən? Britaniyanın, Kanadanın, Amerikanın milli dili. Tamamilə doğrudur. Rəsmi dildir. Rəsmi dildir. United Kingdom haradır? Böyük Britaniya. United Kingdom. İngiltərə. Ireland. İrlandiya. The United States of America. Amerika Birləşmiş Ştatları. Kanada, Avstraliya. Cümlənin dəqiq tərcüməsi belədir. Bu Birləşmiş Krallığın, İrlandiyanın, Amerika Birləşmiş Ştatlarının, Kanada və Avstraliyanın rəsmi dilidir. Uşaqlar, ümumiyyətlə, siz yəni bu cümlədə olan dəqiq anlayışı siz bilməlisiniz də. İngilis dilini, İngilis dili. Bax, bizim bu hal-hazırda keçdiyimiz İngilis dili Birləşmiş Krallığın, İrlandiyanın, Amerika Birləşmiş Ştatlarının, Kanada və Avstraliyanın rəsmi dilidir. Hansı ölkələrin? Birləşmiş Krallıq, İrlandiya, Amerika Birləşmiş Ştatları, Kanada və Avstraliya. Keçirik qızlarımıza. There are more than 1 billion speakers of English in the world. Bu dildə 1 milyonun çox insan var. There are more than 1 billion speakers of English in the world. Dünyada 1 milyardan çox İngiliz
danışanlar, İngiliz dilində danışanlar var. Növbəti xanım, speaking, o güzel oldu. Speaking, speaking, oğlanlar, her şeye dişinizi ağartmayın. Bayağıdan geçirin, geçirin, dişi dişi, her şeye dişinizi ağartmayın. Gülməli bir şey olanda gülün, gülməli bir şey olanda. Hər halda gülməli bir şey olsun, mən də gülərim. Gülməli bir şey mən hələ ki görmürəm, amma baxıram ki, nə siz elə uğurub gedirsiniz. Qızlarımız, speaking a foreign language, you can read the papers, magazines, and the original books by great writers, watch satellite TV programs. Speaking a foreign language, you can read the papers, magazines, and original books by great writers, watch satellite TV programs. Xarici dildə danışmaqla siz qəzetlər oxuyab, jurnallar oxuyab, möhtəşəm tanınmış dahi yazıçıların əsərlərini orijinaldan oxuyab. Sputnik vasitəsilə xarici ölkələrin televiziya proqramlarını izləyə bilərsiniz. Keçirik növbəti oğlanam. If you like traveling, you can go anywhere without being afraid that other people will not understand you. Bu sinifdə mənim bayaqdan fikir verirəm ki, mənim qədərin qorxumda bayaqdan fikir verirəm ki, bütün sualların hamısına cavab vermək üçün əl qaldıran bir nəfər varsa da, o da kimdir? Nadirdən başqa mən hələ əl qaldıran şagird görmədim. Yalnız nadirdir ki, cavab verə bilməyənlərin yerinə də hürmətlə, izzətlə əlini qaldırıb cavab vermək istəyir. Nadir icazədir, oğların növbəsidir, diqqətli olunur. If you like traveling, you can go anywhere without being afraid that other people will not understand you. If you like traveling, deyəndə nə başa düşürsən? Əgər siz səyahət etməyi xoşlayırsınızsa, sevirsinizsə, you can go anywhere without being afraid that other people will not understand you. Əgər siz səyahət etməyə başlayırsınızsa, qorxmadan, çəkinmədən, digər insanların sizi başa düşə bilməməyindən narahat olmadan istənilən yerə səyahət edə bilərsiniz. Sonuncu cümləmizi arxadakı bir oğlan Turan tərcümə eləsin. Turan idi, dəqiq deyirəm. Turan, bir-iki dərsə artıq adınız tam yadında qalacaq. Sonuncu cümləmizdə, amma çox rahat cümlədir. Turan, çox ümid edirəm ki, bu cümləni tərcümə edə biləcəksən. English is very important to find a good job. Nə başa düşürsən? Yoldaşlarına baxmadan mənə bax. English is very important to find a good job. İngiliz dili, yaxşı iş tapmaq istəyənlər üçün çox mühümdür, əhəmiyyətlidir, vacibdir. Yaxşı əziz şagirdlər, növbəti cümləri oxuyuram. Yaxşı, belə eləyək. Könlü günlərdən mən cümləri oxuyacağım. Gözəl qızlar, kimsə xayiş edirəm. Onu qoyun kənara. Yaxşı, mən cümləri oxuyacağım. Kim tərcümə edə biləcəksə, icazə verirəm. Könlü şəkildə əlini qaldırsın. Rahat cümlədir. Nowadays, it's very necessary to know a foreign language. Kim nə başa düşür? Mən təzəm dedim. Üç dəfə təkrar edəcəm. Nowadays, uşaqlar hazırda deməkdir. Hazırda, indi, indiki dövrdə. Nowadays, it's very necessary to know a foreign language. Nadir, buyursun. Hal-hazırda maddi dillərin çox var. Xarici dillər. Bəli, hal-hazırda xarici dilin öyrənilməsi, xarici dilin bilinməsi çox önəmlidir, vacibdir, zəruridir. Növbəti cümləmiz. Knowledge of foreign language helps us to develop friendship and understanding among people. Mənşib təhsildədir. Xarici dillər bilir. Bizə insanlar arasında dostluq və anlaşmanı inkişaf elətdirməyə kömək edir. Növbəti cümləmiz. Artıq iki nəfərə.
sayımız iki dəfərə qalxdı. Biri nadirdir, biri əlidir. Görək, o bir olanlardan da artıq cavab gözləyirəm. The total number of languages in the world is from 2,500 to 5,000. Görürsünüz, cümləni oxuyan kimi nadir əlini qaldırır. Cümləni oxuyan kimi nadir əlini qaldırır. Arxadakı olan? Mən dünyanın 8 Nadir, elə olmaz da, sən çevirib arxadakılara tərcüməni deyəndə bu sinifdə artıq səsküyə səbəb olur. Mən dünyanın 600. Bir oxuyam, diqqətli ol. The total, total, total ümumi deməkdir. Total, ümumi topla. The total number of languages in the world is from 2,500 to 5,000. Tərcüməsi? Bəncə mən bütün ümumi dünyadakı insanların sayı. Dünyada? Dünyada mənim. Deyəm. Dillərin? Sayılar. Ümumi rəqəmi? 2500-dən 5000-ə qədərdir. 5000-ə qədərdir. Arxadakı oğlanla bu cümlənin tərcüməsini istəyirəm. Arxadakı oğlanla. English is spoken all over the world and very popular. Ən arxadakı oğlan. İngilis dili çox yayılır, məşhur. English is spoken all over the world and very popular. İngilis dili bütün dünyada danışılır. Bütün dünyada danışılır. Çox məşhur bir dildir. Gözəl bir atalar sözü gəlir. Qızlarımızdan tərcümə istəyirəm. Gözəl qızlardan. There is a proverb. Knowledge is power. There is a proverb. There is çox xərçəyirə. Bunu çox bilmirəm. Nəsə o da çıxa çıxa nəsə. There is a proverb. Proverb. Proverb nədir? Proverb. Knowledge is power. Bilik güdür. Bilik atalar sözü var. Bilik güdür. Nizami Gəncəvinin daha bir kəlamı var. Biliklə bağlı. Kim onu mənə deyə bilər? Siz çoxdan keçmişsiniz. Dahi Nizami Gəncəvinin Dahi Nizami Gəncəvinin məhz biliklə bağlı. Mən ağıl demədim. Mən ağıl demədim. Mən bilik dedim. Konkret deyim. Kənara çıxmayın. Biliklə bağlı gözəl bir kəlamı var. Kim deyə bilər? Dahi Nizami Gəncəvinin Dahi Nizami Gəncəvinin yəni ki tanıyırsınızdan. Azərbaycanın dahi şairlərdən biridir. Çox gözəl bir kəlamı var biliklə bağlı, yəni yerinə düşdü deyənə deyirəm. Mənə diqqətdən qulaq asın və heç vaxt da yadınızdan çıxarmayın. Heç vaxt yadınızdan çıxarmayın. Bax, bu kəlam mənim həyatımın devizidir. İnşallah siz etki də olar. Yadınızda saxlayın. Elmlə, biliklə, başqa cür heç kəs, heç kəsə üstünlük eyləyə bilməz. Təkrar edin. Elmlə, biliklə, kimliyindən asılı olmayaraq, qabaqda sizi uzun bir, uzun-uzun həyat gözləyir. Hər birinizə uzun ömür, uzun ömür məhkəm can sağlar deyirəm. Ola bilər ki, gözəl oğlanlar sizin də qızlarınızın da həyatda heç kim bilmir ki, sabah 5 ildən sonra, 10 ildən sonra qarşısına kim çıxacaq, başına nə gələcək, yadınızda saxlayın. Qarşınıza kimin çıxmağından asılı olmayaraq, həmişə bax bu kəlamı yadınıza salın. Hansı bir pis insanın, axmaq insanın, hətta maddi cəhətdən sizdən üstün də ola bilər, arxa cəhətdən də üstün ola bilər. Bax, o zaman, bax bunu, dayaqda dayaqmır. Mən güc, dayaqda həmişə deyirlər, plankəsin arxasını dayaqı, gücü kimdir, o mənada nəzərdən duram. Bax, həmişə bax, çətinə düşəndə bunu yadınıza salın. Nə baxsa çətinə düşsə, yadınıza salın. Elmlə, bilmlə, başqa cür heç kəs, heç kəsə üstünlük deyə bilməz. İnşallah vaxt gələr, bu cümlənin yanaşını daha yaxından, daha dərindən başa düşərsiniz. Deməli, oğlanlarımız bir də tərcümə eləsin. There is a proverb, knowledge is power. Belə bir atalar sözü var. Bilik güçdür. I agree with it. Mən bununla razıyam. I study English because I want to read English books of great writers in origin. Eşte. Bir de okuyam. I study English because
I won kitabda bon sesiydi. I study English because I want to read English books of great writers in a region. Ben İngilizce'de pensiz olamam çünkü meşhur yazıcıların orijinal eserleri var. Ben İngiliz dili öğrenirim. Yok, ben İngiliz dilinde düzdür, pensiz olamam pensiz var ama bu cümlede... Aynen pensiz öğrenirim. Ben İngiliz dili öğrenirim çünkü ben dahi yazıcıların kitaplarını orijinaldan okumak isteyirim. I want to communicate with people from different countries. I want to communicate with people from different countries. Ben muhtelif ülkelerden olan insanlarla ünsiyet kurmak isterim. I want to understand their culture and traditions. Ben onların adet ve enenelerini başa düşmek, anlamak isterim. I like to travel. Ben seyahat etmeyi hoşlayıram. Speaking English, I can travel anywhere because more than 1 billion people speak English. Speaking English, I can travel anywhere. İngiliz dilinde danışabilsem, ben istenilen yere seyahat edebilirim. Because more than 1 billion people, 1 billion people speak English. Çünkü 1 milyardan çok insan İngiliz dilinde danışır. Nöbeti cümlemiz, I have a pen friend abroad. She lives in Sweden. I have much fun writing letters to my Swedish friend. How do I learn English? First of all, I read a lot. There is always an English book on my desk. Benim yazı stolum üzerinde her zaman İngiliz dilinde kitap olur. I'm trying to learn a few new words every day. Ben her gün az da olsa yeni söz öğrenmeyeceğim. Tamamıyla doğrudur. I'm trying. Ben çalışıyorum to learn a few new words every day. Ben her gün bir neçe yeni söz öğrenmeye çalışıyorum. To remember words better. I put them into groups. Daha yaxşı yadda saxlamaq üçün mən onları nə edirəm? Hissələrə ayırıram, qruplara ayırıram. Hələ ki, iki oğlanın cavablarından tam razıyam. Biri Nadir, digəri Əli. İki nəfər qalanları hələ ki gözləmədədir. Növbəti cümləmiz. I listen to songs in English and try to recognize the words. Ben İngiliz dilinde mahnılara kulak asıram, mahnıları, musiqiləri dinləyirəm ve sözleri dinləməyə çalışıram. Başa düşməyə çalışıram. Musiqiyi kulak asıram ve neyi dinləməyə çalışırsan, çalışırsan ki orada deyiləni əl. Başa düşəsək, ona da deyirlər recognize. I have some tapes and the video tapes in English. Mənim İngiliz dilində tapes and video tapes. Bir neçə balaca kiçik ona deyirlər xırda magnetofon bir şeydir, balacadır magnetofon. Yəni bu onun əvvəllər vardı, belə bir şey yoxdur. Balaca magnetofonlarım var ki, həm onunla mən səsə qulaq asıram, həm də video görüntülərə baxıram. I like to watch different satellite TV programs in English. Ben İngilizce'de Satellite
TV programs. Növbəti cümləmiz. Şəhər. Ay, yox, sən qurdun cümləmiz yarım çıxdı. Çay içdik.